Bir gənc ailə olur. Kişi və qadın bəzi problemlərə görə bir-biri ilə danışmırlar. Əri xanımı ilə bir kəlmə də kəsmir. Xanımı da ona, üzr istəyirəm, məni bağışla, səhvimi başa düşürəm deyir. Yoldaşı isə hələ də onunla danışmır. Bu vəziyyət 2 gün ərzində davam edir və həmin adamın səhər saat 6-da təyyarə ilə getməli olduğu çox vacib bir görüşü olur. Xanımı ilə danışmadığı üçün sabah səhər mənim önəmli bir görüşüm var, məni saat 5-də oyadarsan deyə məktub yazaraq onu çarpayının üstünə qoyur. Xanımı otağa gəlib məktubu görür, amma yoldaşının onunla danışmadığını düşünüb, o da məktub yazmağa qərar verir. Ertəsi gün saat 10-da yoldaşı yuxudan ayılır, nə, artıq günəş çıxıb və o məni oyandırmayıb, üstəlik özü də işə gedib. Bu vəziyyətə görə kişi çox-çox əsəbləşir. Cəld şəkildə mətbəxə yemək hazırlamağa düşür və stolun üstündə məktub görür. Məktubun üstündə yazı var. Əzizim, saat 5-dir. Məktubun içində isə belə yazılıb. Mən səni burada gözləyirəm, lakin mənimlə danışmadığın üçün mən də sənə məktub yazdım. Bəli, ailələrdə belə hallar baş verir və təbii ki, bu bir zarafat ola bilər. Biz isə burdan ailədə bu cür münasibətlərin böyük problemlərə səbəb olacağını öyrənirik. Axı, bir-birlə danışmamaqda səbəb nədir? Problem nədədir? Səmimi olun, problemlərinizi bir-birinizə danışın. Əgər ailədə kişi və xanım bir-birinə qarşı səmimi olarlarsa, o zaman bir çox çətinlikləri həll edə bilərlər. Səmimiyyətin olmadığı evliliklərdə isə kişilərdə dəyişəcəm onun xasiyyətini kimi fikirlər ola bilər. O öz-özlüyündə dəyişə bilər. Biz isə uzaqbaşı onun geyimini dəyişdirə bilərik. Həm də onun kim olduğunu unutmamalıyıq. O da bir insandır. Onun da sevdikləri var. Qardaşı, bacısı, ailəsi və s. Onun da hissləri var. Allah onları bizdən zəif yaradıb. Lakin onları bir gündə dəyişdirmək olmaz. Gənc xanımlarda da bu hal baş verir. Evlənirlər, narahat olma mən onu elə dəyişdirərəm ki, kimi fikirlər olur. Bir kişini bu cür dəyişdirmək olmaz. Çünki ailədə səmimi olmaq lazımdır. Eyni zamanda da bunu yavaş şəkildə, əminliklə, sevgi və qayğı ilə etmək lazımdır. Anlamaq da lazımdır ki, bu bir neçə il ərzində ola bilər. Əgər bu işdə bacarıqlı ola bilsək, başqa çətin vəziyyətlərdə də bunu davam etdirə bilərik. Elə isə gəlin bunu sevgi və qayğı ilə dəyişdirək. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.